Azərbaycan televiziyasının sədr müavini Rüfət Həmzəyev vəzifəsindən azad edilib. AzTV-nin mətbuat katibi Rüfət Seyidov faktı konkret aza təsdiqləyib. O bildirib ki, Rüfət Həmzəyev artıq AzTV-də çalışmır. Saytın məlumatında o da qeyd edilib ki, Rüfət Həmzəyev ingilis dili telekanala rəhbər təyin edilib. Artıq Rüfət Həmzəyevin adı AzTV-nin saytında sədr müavini vəzifəsini bildirən məlumat hissəsindən çıxarılıb. Qeyd edək ki, Rüfət Həmzəyev bu vəzifəyə 2020-ci ilin fevralında təyinat almışdı.